Cəlilabad rayonu ərazisində ölümlü nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Bu barədə APA TV məlumat yayıb. Hadisə köhnə Ələt Astara magistralının 125-ci kilometrliyində Cəlilabad rayonunun Alar kəndi ərazisində qeydə alınıb. Belə ki, hərəkətdə olan Mitsubishi markalı mini avtomobili VAZ-2107 markalı mini avtomobili ilə toqquşub. Toqquşma nəticəsində Biləsuvar rayonunun Xırmandalı kənd sakini 32 yaşlı Xosrov Cəfərli hadisə yerində dünyasını dəyişib. 36 yaşlı Ülkər Səmədova, 59 yaşlı Zemfira Ağayeva, 37 yaşlı Rəşad Rızayev, 30 yaşlı Şövqi Qasımlı və Mehraz Qəhrəmanov xəsarət alıblar. Xəsarət alanlar rayon xəstəxanasına çatdırılıblar. Onlardan ikisinin vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.